Fevralın 13-də Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və qızı Leyla Əliyeva iqlim və enerji təhlükəsizliyi, istiləşmə hələ də davam edirmi mövzusunda panel müzakirədə iştirak etmək üçün Münxen Təhlükəsizlik Konferansına gəldilər. Tədbirin aparıcısı Melinda Crane panel müzakirənin mövzusunun dünyada iqlim və enerji təhlükəsizliyinə həsr olunduğunu dedi. Daha sonra o, bu tədbirdə Azərbaycan Prezidenti İlham Əliyevin və bir çox mötəbər qonaqların iştirak etdiyini bildirdi və sözü dövlətimizin başçısına verdi. Cənab Prezident, sualıma sizdən başlamaq istəyirəm. Azərbaycanda səhralaşma, daşqınlar, quraqlıq müşahidə edilir. Uzun müddətdir sərhədyanı münaqişəniz olan Ermənistanla əhəmiyyətli su resurslarını paylaşırsınız. Sizcə iqlim təzyiqi Qafqazda geosiyasi gərginlikləri daha da kəskinləşdirəcəkmi? Əlbəttə ki, bu hamımızın üzləşdiyi bir təhlükədir. Azərbaycana gəlincə, müstəqilliyimizin son 25 ilində atmosferə qaz tullantılarını azalda bilmişik. 1990-cı ildə tullantılar 70 milyon tondan çox təşkil edirdi. İndi isə hardasa 50 milyon tondan çoxdur və bu, iqtisadiyyatımızın həmin müddətdə kəskin şəkildə artmasına baxmayaraq baş verirdi. Lakin əlbəttə ki, çağırışlar və təhlükələr mövcuddur. Bizim üçün əsas təhlükə ondan ibarətdir ki, bizi su ilə təchiz edən əsas çaylarımız mənbəyini qonşu ölkələrdən götürür və xüsusilə Ermənistanda Araz çayının çox ciddi çirklənməsi müşahidə olunur. Bu da bizim hamımız üçün təhlükədir. Çayın çirklənməsinin dayandırılması ilə bağlı etdiyimiz bütün müraciətlərimizə baxmayaraq, əfsuslar olsun ki, Ermənistan bu siyasəti davam etdirir. Və sizin də qeyd etdiyiniz kimi, biz təcavüz və işğaldan 20 ildən artıq əziyyət çəkirik. Ərazilərimizin demək olar ki, 20% işğal altındadır. İnsanların əziyyət çəkməsindən savayı təbiətimiz də əziyyət çəkir. Çünki hər hansı beynəlxalq nəzarət altında olmayan bu ərazilərdə çoxlu qeyri-qanuni fəaliyyətlər, xüsusilə meşələrin qırılması baş verir. Çünki bu ərazilər öz qədim ağac və meşələri ilə çox məşhurdur. İndi isə bu meşələr kommersiya məqsədi üçün kəsilir. Biz ağac əkirik, biz hər il milyonlarla ağac əkirik. Biz qazlaşdırma siyasətini davam etdiririk və bugün biz elektrik enerjisinin generasiyası üçün əsas sudan və qazdan istifadə edirik. Baxmayaraq ki, Azərbaycanın Kyoto protokoluna əsasən heç bir öhdəliyi yoxdur, bu isə bizim tövbəmizdir. Biz bu məsələyə çox sadiqik və müstəqillik illərində fəaliyyətimiz də bizim bu prosesdə etibarlı tərəfdaş olmağımızı nümayiş etdirir. Sualımı qısaca davam etdirmək istəyirəm. Vacib sayılan Kür-Araz hövzəsində su çatışmazlığı perspektivi ilə üzləşmə, sizi Ermənistanla bu resursların müştərək paylaşmasının idarə edilməsində daha da sıx əməkdaşlıq etməyə vadar edirmi? Əlbəttə, biz işğalı davam etdirən ölkə ilə daha da böyük anlaşmaya malik olmaq istəyirik. Və sizə deyə bilərəm ki, bu yaxınlarda, yanvar ayında Avropa Şurasının Parlament Assambleyası qonşu regionlara suyun təchizatında problem törətməsinə görə Ermənistanı pisləyən qətnamə qəbul etmişdi. Parlament Assambleyasının əksəriyyəti tərəfindən qəbul edilmiş bu qətnamədə əziyyət çəkən insanlara istirab verməyə son qoymağa çağırış edilir. Əfsuslar olsun ki, onlar Dağlıq Qarabağ, Azərbaycanın hələ də de-facto olaraq hissəsi olanda tikilmiş su anbarından mülki əhali üçün problemlər törətmək məqsədi ilə istifadə edirlər. Əlbəttə ki, Kür və Araz çaylarından təchiz olunan su bizim üçün çox vacibdir. Buna baxmayaraq, biz dağlarımızdan Bakı şəhərinə su çatdıran boru kəmərini tikmişik və regiondan nisbətən az asılıyıq. Lakin yenə də bu bizim üçün ciddi problemdir. Buna baxmayaraq, bizim Xəzər dənizi kimi böyük rezervuarımız var və biz dəniz suyunun irrigasiya məqsədləri və sonradan İçməli su kimi istifadə edilməsi üçün onun duzsuzlaşdırılması prosesinə başlamışıq.
Prezident Əliyev, Paris razılaşmasında qeyd edildiyi kimi sizin üzərinizə götürdüyünüz iqlim öhdəliklərində enerji sektorunun müasirləşdirilməsi üçün bir neçə ölçülər sadalanmışdı. Əgər ölkəniz Paris razılaşmasının öhdəliklərini həqiqətən də ciddi qəbul edirsə, onda enerji əsaslı iqtisadiyyatı şaxələndirmək üçün hazırda etdiyinizdən daha da çox səylər göstərilməməlidirmi? Düşünürəm ki, enerji ölkənizin gəlirinin 70%-ni təşkil edir. Biz bu məsələnin üzərində işləyirik. Lakin bir məsələni unutmamalıyıq. Azərbaycan müstəqil olanda iqtisadiyyat tamamilə məhv edilmişdi. Yoxsulluq və durğunluq geniş vüsət almışdı. Buna görə bizim üçün özümüzü dünya xəritəsində tapmağın yeganə yolu ölkəmizin inkişafı üçün enerji ehtiyatlarımızdan istifadə etmək idi. Buna görə də müstəqilliyimizi bərpa etdikdən sonra 3 ildən daha da az müddətdə 1994-cü ildə biz dünyanın əsas enerji şirkətlərini Azərbaycana gəlməyə və sərmayə yatırmağa dəvət etdik. O zaman Xəzər dənizi ilk dəfə Amerika və Avropa neft şirkətlərinin birbaşa cəlb olunduğu ərazi olmuşdu. O zaman bizim üçün enerji təhlükəsizliyi və enerji siyasəti müasirləşmək, şaxələnmək və infrastruktura sərmayə yatırmaq yolu idi. Çünki neftin satışından topladığımız vəsait suveren rifah fondunda saxlanılırdı və eyni zamanda neftdən asılılığı azaltmaq üçün infrastruktura sərmayə kimi yatırılırdı. Bu şaxələnmə siyasətinin nəticəsində bugün ümumi daxili məhsulumuzun 70%-dən çoxu artıq qeyri-neft sektorunun payına düşür. Əlbəttə ki, ixrac əməliyyatlarında biz neft qiymətlərindən asılıyıq. İxracımızın 90%-ni neft və qaz təşkil edir. İndi isə biz özəlləşdirmə, iqtisadiyyatımızın şaxələndirilməsi və biznes mühitinin yaxşılaşdırılması da daxil olmaqla neft və qazdan asılılığı azaltmaq üçün iri miqyaslı islahatlar həyata keçirilir. Yeri gəlmişkən, neft qiymətinin kəskin şəkildə 4 dəfə ucuzlaşması bizim üçün daha çox texnologiyaya, qeyri-neft iqtisadiyyatına, kənd təsərrüfatına, informasiya, kommunikasiya texnologiyalarına sərmayə yatırmaq baxımından fürsət idi. Növbəti illərdə bütün planlarımızı uğurla həyata keçirə bilsək, tam əminəm ki, Azərbaycan neftdən asılılığı tamamilə aradan götürəcək. Qeyd edim ki, bu yaxınlarda neftin qiymətinin aşağı düşməsi səbəbindən Azərbaycan üçün neftdən sonrakı dövr artıq başlamışdı və biz dünya bazarında təkcə neft və qaz ixrac edən ölkə kimi yox, digər məhsulları ixrac edən ölkə kimi yerimizi tapmalıyıq. Maraqlısı odur ki, sizin iqlim öhdəliklərinizdə tərəfinizdən bəyan olunan məqsədlərə çatmaq üçün maneə törədəcək əsas potensial məhdudiyyət kimi neftin qiymətinin ucuzlaşması göstərilir. Əlbəttə ki, bu bizim gəlirlərimizə təsir edəcək. Lakin eyni zamanda düşünürəm ki, bu bizi islahatların aparılmasına daha da sadiq edəcək və Azərbaycanın gələcək inkişafı neftin qiymətindən və yaxud da hasılatın həcmindən asılı olmayacaq. Buna baxmayaraq, biz 1000 və 10 minlərlə iş yeri yaradacaq və Avropaya şaxələnmə imkanını verəcək Cənub Qaz Dəhlizi layihəsini həyata keçiririk. Yeri gəlmişkən, Avropa əlavə həcmdə təbii qaz əldə edəcək və həm də istixana effektini yaradan karbon qazın atmosferə tullantısını azaldacaq. Bu enerji təhlükəsizliyi təkcə marşrutların deyil, həm də mənbələrin şaxələndirilməsi layihəsidir və bizə, istehsalçılara, tranzit ölkələrə və istehlakçı ölkələrə fayda verəcək bir layihədir. Uyğunlaşma üzərinə əsas diqqəti cəmləyərək yenə də sualımı Prezident Əliyevə vermək istəyirəm. Bir çox vəsait ekologiyaya mənfi təsirin aradan qaldırılmasına yönəlir. Lakin Azərbaycan kimi ölkələrə kömək etmək üçün uyğunlaşmaya kifayət qədər vəsait ayrılırmı? Fikrimcə, ölkəniz uyğunlaşma üçün tələb olunan xərclərin ən azı 3 milyard avro təşkil etməsini təxmin edir. Əgər bu rəqəm bundan da artıq deyilsə, siz sizə lazım olan köməyi əldə edirsiniz? Əslində, Azərbaycanın ümumiyyətlə siyasəti ondan ibarətdir ki, biz qazandığımızdan daha az xərcləməliyik. Əsas investisiya layihələri, o cümlədən enerji sahəsində sərmayələr, əsasən bizim özümüzün və tərəfdaşlarımızın maliyyə resurslarından qaynaqlanırdı. Buna görə də biz heç bir əsaslı maliyyə dəstəyini gözləmirik. Son zamanlarda Azərbaycanın əsaslı dərəcədə maliyyə resurslarını topladığını nəzərə alaraq,
hətta neftin qiymətinin kəskin şəkildə aşağı düşməsi bizim iqtisadi inkişafımıza təsir edə bilməmişdi. Ötən il ümumi daxili məhsulumuz 1%-dən çox artmışdı və qeyri-neft sektorunda 8%-dən çox artım qeyd alınmışdı. Bu da əsasən şaxələndirmə və qeyri-neft infrastrukturuna investisiyaların yatırılması siyasəti sayəsində olmuşdu. Ona görə də bu, bizim üçün əlbəttə ki, regionda ümumi vəziyyət üçün çox vacibdir. Dayanıqlı inkişaf bizim məqsədimiz və hədəfimizdir. İqlim dəyişikliyi məsələsinə gəldikdə isə, əvvəldə dediyim kimi, Kyoto protokoluna əsasən heç bir öhdəliklərimizin olmadığına baxmayaraq, bizim iqtisadi siyasətimiz, bərpa olunan enerji mənbələrinə qoyduğumuz investisiyalar, ondan çox su elektrik stansiyasının tikintisi, bütün bunlar bizim verdiyimiz tövbədir. Yenə də qeyd edirəm ki, əgər tərəfdaşlarımızla birlikdə, məsələn, neft-qaz sahəsinə sərmayə yatırmasaydıq, bugün bizim elektrik stansiyalarımız Sovet İttifaqı vaxtındakı kimi istismar edilərək maye yanacaqla işləyərdi. Bugün bütün elektrik stansiyalarımız ya təbii qazla, ya da su ilə işləyir. Beləliklə, bunlar enerji sektoruna yatırılan investisiyalardır və onlar da öz növbəsində atmosferə karbon tullantılarının azalmasına müsbət təsir edir. Bütün bu məsələlər bir-biri ilə bağlıdır və əlbəttə ki, biz bu risklərin idarə edilməsinə vacib rol oynamaqda davam edəcəyik. Avropa Komissiyasının Enerji Birliyi üzrə sədr müavini Maroš Šefčovič, Amerika Birləşmiş Ştatları Senatının Ətraf Mühit və İctimai İşlər Komitəsinin üzvü Sheldon Whitehouse, Allianz C şirkətinin baş icraçı direktoru, Münhen Təhlükəsizlik Konfransının Məşvərət Şurasının üzvü Oliver Bate, Greenpeace International təşkilatının sabiq icraçı direktoru Kumi Naido, iqlim dəyişikliyi ilə bağlı ictimai rəyin yaradılması istiqamətində işlərin görülməsinin vacibliyini bildirdilər. Qeyd olundu ki, iqlim dəyişikliyi təbii sərvətlərə, insanların həyat tərzinə təsir göstərir. Belə olan halda insanlar iqlim mühacirlərinə çevrilirlər. Bundan əlavə, dünyada suyun səviyyəsinin artması baxımından insanların təhlükəli ərazilərdə məskunlaşmasının qarşısının alınması ilə bağlı daha çox işlər görülməlidir. Çıxış edənlər enerji təhlükəsizliyi ilə bağlı fikirlərini bölüşdülər. Sonra müzakirələr diskussiya şəklində davam etdirildi. Mən Ermənistan Xarici İşlər Nazirliyindənəm və mənim sualım Prezident Əliyevədir. Cənab Prezident, siz Ermənistanın suyun çirkləndirilməsinə və digər ciddi siyasi məsələlərə görə günahlandırırsınız və bununla bağlı bizim Ermənistanda fərqli mövqeyimiz var. Azərbaycanda baş verən hər bir mənfi hala görə Azərbaycanın Ermənistanı günahlandırmasını necə izah edə bilərsiniz? Məsələn, beynəlxalq ictimaiyyət Azərbaycanı insan hüquqları sayəsində vəziyyətə görə tənqid etdikdə, Azərbaycan Ermənistanı günahlandırır. Avropa Şurasının Parlament Assambleyası və Avropa Parlamenti Azərbaycanla bağlı ciddi qətnamələr qəbul etdikdə, Azərbaycan yenə də Ermənistanı və erməni lobisini tənqid edir. Hətta Azərbaycanda neft istehsalı azaldıqda British Petroleum şirkəti Ermənistanla əlbir olmasına görə tənqid edilmişdi. Cənab Prezident, bütün bu çətin suallara bir cavabın verilməsi daha asan deyilmi? Əvvəla qeyd etmək istəyirəm ki, sizin sualınızda ifadə olunan fikirlər tamamilə səhvdir. Biz Ermənistanı sizin qeyd etdiyiniz səbəblər üzündən günahlandırmırıq. Əvvəla, təkcə Azərbaycan deyil, Ermənistan da Avropa Şurası, Avropa Parlamenti tərəfindən insan hüquqlarının kobud şəkildə pozulmasına, Prezident və parlament seçkilərinin saxtalaşdırılmasına və hökumətimizin törətdiyi bir çox digər işlərə görə tənqid edilir. Biz Ermənistanı işğala görə günahlandırırıq və bunu təkcə biz etmirik. Bunu ən ali beynəlxalq qurum olan BMT-nin Təhlükəsizlik Şurası da edir. BMT-nin Təhlükəsizlik Şurası erməni qüvvələrinin işğal olunmuş ərazilərdən dərhal və qeyd şərtsiz çıxarılmasını tələb edən 4 qətnamə qəbul etmişdi. Biz Ermənistan xalqını yox, Ermənistan hökumətini yalnız azərbaycanlı olduqlarına görə günahsız insanların erməni vandalları tərəfindən qətli yetirildiyi Xocalı soyqırımına görə günahlandırırıq. Və bu soyqırım ondan artıq ölkə tərəfindən tanınır. Biz Ermənistanı öz doğma torpaqlarında qaçqına çevrilmiş 1 milyon qaçqın və məcburi köçkünlərimizin istirabına görə günahlandırırıq. Onların 40 mini Dağlıq Qarabağdandır.
750 mini Azərbaycanın digər işğal olunmuş rayonlarındandır. 200 mini isə Ermənistandan qovulmuşdur və etnik təmizləməyə məruz qalmışlar. Bütün bunlar sizin işğalınızın nəticəsidir. Bu, sizin qonşu ölkəyə qarşı yürütdüyünüz siyasətin nəticəsidir və işğala son qoyulmalıdır. Regionda sülhə nail olmaq üçün birinci şərt Azərbaycan torpaqlarının işğaldan azad edilməsidir. Prezident Əliyev, icazə verin müzakirəmizin əvvəlində sizə verdiyim sualın digər tərəfini sizə ünvanlayım. Bəziləri hesab edir ki, su sahəsində konkret əməkdaşlıq üzərində işin aparılması tərəflərin bir-birinə qarşı etimadını artıra bilər və bəzi digər məsələlərdə daha böyük əməkdaşlığın aparılması istiqamətində atılmış bir addım ola bilər. Sizcə bu doğrudurmu? Əlbəttə ki, bir aydan da az müddət öncə Strasburqda Avropa Şurası Parlament Assambleyası tərəfindən qəbul edilən qətnamədə bu məsələ üzrə çox vacib elementə diqqət yönəldilir və xüsusilə su resurslarının idarə edilməsi ilə bağlı törətdiyi problemlərə görə Ermənistanın üzərinə məsuliyyət qoyulur. Buna görə Ermənistan və Azərbaycan arasında əməkdaşlığın qurulması üçün torpaqların işğaldan azad edilməsi prosesinə başlanılmalıdır. Etimadın artırılması üçün ən yaxşı yol torpaqların işğaldan azad olunmasına başlamaqdır. Çünki təkcə tarixə nəzəri Azərbaycan torpağı olan Dağlıq Qarabağ yox, 7 ətraf rayon da tamamilə məhv edilib. İşğal 20 ildən artıqdır ki, davam edir. Ermənistan status quo-nun dəyişilməz olaraq qalmasını istəyir. Biz isə status quo-nu dəyişmək istəyirik. Beləliklə, birinci addım torpaqların işğaldan azad edilməsidir. Sonra isə biz əməkdaşlığa başlayacağıq. Çox sağ olun.